Bəli, məlumat verdiyimiz kimi noyabr ayının 23-ü, qismən 26-sı isə bir hissəsi uçan Goranboy rayonunun Cəfər Cabbarlı 4 saylı 60 mənzildən ibarət olan çox mənzilli yaşayış binasının qarşısındayıq. Artıq hadisədən 3 həftə keçib və aldığımız məlumata görə artıq bina tam şəkildə qəzalı qiymətləndirilir. Qeyd etdiyimiz kimi hadisədən artıq 3 həftə keçib, yəni bu 60 mənzildə yaşayan 214 nəfər sakinin taleyi, ümumiyyətcə onların mənzil məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı dövlət hansı addımlar atacaq? Bununla bağlı bizə canlı bağlantıda Rayon Fövqəladalar Komissiyasının sədri Seymur Nazarov ətraflı məlumat verəcək. Buyurun. Xoş gördük Xaliq müəllim. Sizin də qeyd etdiyiniz kimi noyabr ayının 23-də səhər saatlarında Cəfər Cabbarlı küçəsi 4 ünvanında yerləşən 60 mənzilli yaşayış binasının 5-ci blokunda 1-ci mərtəbədə 2 mənzilin döşəməsi çökdü və 26-sı saat 21-20 radələrində isə həmin blok tamamilə qəzalı vəziyyətə düşərək çökmüşdü. Və bundan sonra rayon icra hakimiyyəti yanında Fövqəladalar Komissiyası aidiyyəti qurumlar əhalinin təxliyə olunması işləri apardığına görə binada xəsarət alan olmadı məlum hadisədən sonra. Bundan sonra əhali tam olaraq kirayə mənzillərlə təmin olunması istiqamətində işlər aparılmış və işlər yekunlaşdırılmışdı. Və Fövqəladalar Nazirliyinin mütəxəssislərinin binada keçirdikləri müayinələrdən sonra binanın texniki vəziyyəti qəzalı qiymətləndirildiyi üçün həmin binanın sökülərək yeni bina tikilməsi ilə bağlı dövlət tərəfindən əməli tədbirlər həyata keçirilməsi istiqamətində layihə işləri aparılır. Və onu da bildirim ki, onunla yanaşı Cəfər Cabbarlı 6 ünvanında da Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri tərəfindən baxış keçirilmiş və həmin bina da qəzalı qiymətləndirdiyi üçün sakinlər təxliyə olunmuşdular. Onu da qeyd edeyim ki, hər iki binada yaşayan 76 mənzil sahibinin hər biri üçün dövlət tərəfindən orta kirayə haqqı olaraq 300 manat məbləğində kirayə haqqının verilməsi nəzərdə tutulmuşdur. Burada yaşayan sakinlərin ilk çökmə halından sonra mənzil sahiblərinin müəyyən şərait iradə olaraq mənzillərdən əşyalarının və zəruri lövhəmatlarının çıxarılması istiqamətində işlər aparılmışdır. Həmin dövrdə mənzillərindən əşyalarını çıxarda bilən mənzil sahibləri üçün 500 manat məbləğində daşıma xərcləri yenə nəzərdə tutulubdur və onlara ödənilməsi yaxın günlər ərzində həyata keçiriləcəkdir. Və bayaq da qeyd etdiyim kimi bir qismini çıxara bilən mənzil sahiblərinə 1500 manat dəyərində müəyyənləşdirilmişdir hazırda. Bununla bağlı işlər aparılır və tam çıxara bilməyən mənzil sahiblərinə isə təxminən 5000 manat dəyərində bir dəfəlik maddi yardım verilməsi nəzərdə tutulmuşdur. Xatırladaq ki, Cəfər Cabbarlı 6 saylı ünvanda yerləşən məhz bu binada hazırda da elə kadrlardan da görsənir. Vətəndaşlarımıza aid olan şəxsi əşyalar hələ ki mənzillərdə qalmaqdadır. Bu hissədə, çökən hissədə isə demək olar ki, bir blokun, demək olar ki, 1-ci mərtəbədən 5-ci mərtəbəyə kimi tam hissəsi çökmüş sayılır və vətəndaşlarımızın qeyd etdiyimiz kimi dövlət qurumlarına icazəsiz binaya girişi tam şəkildə məhdudlaşdırılır və vətəndaşlar öz istəklərinə uyğun binaya giriş-çıxışı tam şəkildə qadağan edilmişdir. Buna səbəb isə ərazidə təhlükəsizlik tədbirlərinin ciddi şəkildə irəli çəkilməsidir. Bizim hələ ki hadisə yerinə çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir.